Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. Bu bəyanatda Dağlı Qarabağın status haqqında bir kəlmə də yoxdur. Yoxdur. Bəs hanı Ermənistan tərəfinin tələbləri? Biz Ermənistan ordusunu çökdürdük. Və eyni zamanda Ermənistana uzun illər rəhbərlik etmiş cinayətkarlara da dəstək. Biz Kaçaryan, Kaçaryan ordusunda. Onlar bizim torpaqlarımızı dağıdıb. Onlar bu dəfə qorxaqcasına heç burunlarını soxa bilmədilər. Sizi biz məğlub eləmişik. Paşinyan heç kimdir. Sizi, Kaçaryan və Sarkisyan, Azərbaycan xalqının cəlladları, Qocalı cəlladları, sizi biz məğlub eləmişik. Sizin ordunuzu məhv eləmişik. Bax, budur bizim gücümüz, budur bizim birliyimiz. Dəmir yumruq sizin başınızı əzdi. Bundan sonra artık hiç kim bizimle ultimatum diliyle çalışmayacak. O cümleden rezil vaziyette olan Paşinyan 70 şart bile bir elisi. Başına vurdu o şartlar. Ne oldu o şartlar? Benim bir şartım var idi. Reddol çık git. Dedilər ki, yox, bu müstəqil dövlətdir, dırnaq arası. Uzun illər bunlar müstəqil dövlət kimi yaşayır və onlar Azərbaycandan müstəqillik almalıdırlar. Bir kəlmə də yoxdur, Paşinyan, nə oldu bəs? Bu nə oldu Paşinyan, deyəsən, bir çox illər ərzində dillərdə qalacaq. Nə oldu Paşinyan? Yol çəkirdin Cəbrayla, rəqs eləyirdi. Nə oldu bəs status? Cəhənnəmə getdi status. Gora getdi status. Görba gör oldu status. Yoxdur status. Və olmayacaq. Nə qədər ki, mən prezidentəm, olmayacaq. İndi biz göstərdik kim kimdir. İti qovan kimi qovuruq onları.